Dedim ol yârim, hemişe sana kurbanım ben. Dedim ol yârim, hemişe sana kurbanım ben. Dedi bu bircə sözünlə ki, nigaranım ben. Dedim and içsem eğer, dedim and içsem eğer, sonra nedir təhsirim? Dedi səhv eyləmişəm, indi peşim thank you.
kimin duygusun bilmedim. Tezgah kalbim dözmeyir hicrana, vefalı yok kast etme bu can. Tezgah kalbim dözmeyir hicrana, vefalı yok kast etme bu can. Anlasam harda ben baydum. Xəzərdə Ayzaur başladı. Axşamınız xeyir olsun dəyərli televiziya tamaşaçıları və bugünün qonağı Azərbaycan Respublikasının xalq artisti, şanlı, şöhrətli sənətkarımız Mənsum İbrahimov. Mənsum, xoş gəlmisiniz. Xoş gördük. Keyfiniz, əhvalınız necədir? Nə var, nə yox? Şükür, yaxşıyam. Səmimi bir verilişdir. Hətta çoxlara baxır ki, bu verilişdə xanəndələr, müğənnilər, ümumiyyətlə sənət adamları gələndə çox səmimi olurlar. Bəlkə ortam belədir, bilmirəm yoxsa? Mən vaxtım olduqca izləyirəm. Sizin bax bu verilişi çox xoşuma gəlir. Yəni o görünməyən tərəflər açılır yəni burada onun şəxsi həyatından, yəni öz xasiyyəti, yəni ümumiyyətcə səmimi bir söhbət alınır. Ümumiyyətcə həm də ki o sizlə bağlıdır. Bu həm də aparıcı ilə bağlıdır. Bilinməyən ümumiyyətlə tərəf var mı Mənsum İbrahimovun? Elə bir yoxdur yəni. Tamaşaçı bilir yetərincə Mənsum İbrahimov kimdir. Bizim həyatımız xalqın gözünün qarşısındadır yəni. Bizim həyatımızı bizdən yaxşı bilirlər yəni. Mənsum İbrahimov, neçə ildir sənətdəsiz? Valla, sənətdə bir 40 ilə yaxındır ki. Maşallah. Gecə dəfə verilişlərimizin birində mən sizin haqqınızda belə bir sözlər söylədim. Bir-iki nəfər söylədi ki, Mənsum müəllimlə belə yaxınlığınız, dostluğunuz, münasibətiniz var. Deyirəm, yox, mən olanları olduğu kimi söylüyürəm. Doğrudan da o sənətkar, o kişi, o gözəl xanəndəmiz o cürə sözlərə, o cürə təriflərə layiqdir. Təşəkkür edirəm. Bildinizlər nədən gedirdi söhbət? Bəli, mən təşəkkür edirəm Zahar bəy. Bilirsiniz, hər bir kəsin gördüyü bir işlər var da. Və biz də çalışmışıq ki, mən də, məsələn, biz böyüklərimizdən, ustadlarımızdan ki, bax, bu yolu bizə qoyublar, bu sənətimizi yaradıblar. Mən də çalışmışam ki, o yolu həmişə layiqincə, hər baxımdan layiqincə bir ifaçı kimi, bir mədəniyyət xadimi kimi davam elətdirim. Çünki mən həm də bir müəlliməm. Bugün mənim arxamda bir tələb ordusu var. Gənclər bizdən nümunə götürür. Ona görə də biz çalışırıq ki, düzgün istiqaməti onları istiqamətləndirək ki, ölkəmizin mədəniyyəti inkişafa doğru gedirə bilər, yaxşı mənada. Arif Babayev, sonra kimlər oldu, sonra Mənsum İbrahimov? Təbii ki, yəni, bizim böyük ustadlarımız Cabbardan başlamış. Tələbəsi çox olan deyirəm. Tələbəsi çox olan valla çoxdur, nə bilim. Əlbova müəllimin də tələbələri çoxdur. Bir çox ustadlarımızın, hamısının bu saatlarının maşallah tələbələri çoxdur. Nərman müəllim, Nərman Əliyevin, o bilirsiniz ki, Seyid Üçünskin tələbəsi olubdur. Arif Babayev maşallah, böyük bir məktəb yetişdirib böyük ki. Bir ordu var. Bir çoxu xalq artistləri, Axan Abdullayev, bir çoxu yəni sənətkarlarımız ki, yəni hamısı böyük bir məktəb qoyub. Bəzi var sənətkarların gözəl sənətkardır, amma tələbələri yoxdur. Bəlkə də bu bir bazı qısqançılıqdan, yoxsa nədən irəli gəlir? Valla, onun müxtəlif səbəbləri var, Zahar. Məsələn, bəzi dostlarımız var ki, ustadlarımız onların, məsələn, deyir, mənim səbrim çatmır öyrətməyə yəni. Yəni, onu ki, gələb vaxt sərf eləyəsən. Bilirsiniz, müəllim olmaq çox çətin bir işdir yəni. Həm gözəl pedagog, həm də gözəl xanəndə. Bu kisi bir yerdə çətin işdir. Məsələn, mən xasiyyətimi deyim də sizə. Mən xasiyyətim uşaqlıqdan belədir ki, hər hansı işə əl atıramsa, istəyirəm ki, onu ən gözəlin eləyim. Məsələn, mən opera teatrına gələndə, o vaxt mən Zeyddən başlamışdım. Və mən öz-özümə söylədim ki, burada mən ən yaxşı məcnunların biri olacaqam. Yəni, o bir... Qabağıza məqsəd qoymuşdur. Hə, yəni o bir iddia deyildi. Yəni, o içimdə ona bir yanğı vardı. O gecə-gündüz dayanmadım mən ona çalışdım, nə bilim, aylarla, illərlə ki, və şükür olsun Allaha ki, səhniyə çıxan gündən də bugünə qədər hələ ki, tamaşaçı mənə qəbul eləyir. Bugün də mən düz az oxuyuram tamaşana, daha çox gənclərə yer vermişəm. Bugün də mənim tamaşam olanda şükür Allaha ki, bilet tapılmır. Yəni, mən sevinirəm ki, artıq 142 dəfə oxumuşam bu tamaşanı. 142? Nə 10-cu deyil, nə 20-ci deyil, nə 50-ci deyil. Yəni, ona görə də
sadece yani benim Məcnunun obrazı geniş tamaşası kütləsinə tanıttı. Benim hayatımı değişti. Sonra ben tabii ki ifası kimi ben dedim ki mesela ben de bizim ustalarımız kimi çalıştım ki birinci sənətimi yaxşı mənimsəyim ki yaxşı bir ifaçı olum. İndi her halda müəyyən qədər işlərə nail olmuşam az da olsa. Tabii ki tamaşaçılar onu deyə bilər. Müəllim kimi də mən müəllimliyə başladım. Mən çox gənc yaşımdan müəllimliyə başlamışam. Və mənim müəllim dəvət eləyəndə mən əlbəttə biraz tərəddüd elədim ki mən bu ustadlarımızdan sonra necə dərs deyə bilərəm. Amma zamanla gördüm ki yox böyle mənim çünki sevirdim uşaqlarla işləməyi. Müəllim belədir ki Zaur həm öyrədir, həm özü öyrənir. Hər gün o muğamları mütaliə edir. Hər gün o muğamları təkrar eləyir. Özü də onunla öyrənir. Ona görə də müəllim işləmək ustada çox böyük yaxşı dividendlər verir. Yəni yaxşı mənada onu həm də ki puxtələşdirir. Bugün artıq mənim tələbələrim özləri ustaddılar, əməkdar artistlər. Opera teatrında mənim tərəf müqabillərimdir. Yəni ətrafıma baxıram ki öz tələbələrim yəni bütün o rolları bölüşdüyüm. Amma bir şey dedim ki məsələn siz tələbələrinizə həm çox yollar açmışsınız. Çox imkanlar vermişsiniz onlara. Bilirsiniz, hər müəllim də bunu etmir mənə. Mən özümün bir tərifim var müəllim haqqında. Deyirəm ki o bizim sahəmizdə o insan müəllim ola bilər ki başqasının uğuruna sevinə bilər. Yəni onun içində paxıllıq hissi olmasın. Məsələn mən tələbələrimin uğuruna onların valideynlərindən çox sevinirəm. Siz niyə? Çünki mən onları sıfırdan hazırlamışam. Məsələn onların hansı ki söz deyə bilmirdilər, muğamı heç əlifbasından da. Amma onları bu gün görürəm ki özləri ustaddılar. Onlar bu günləri görürəm ki onların fəxradları var, operada başı rollar oxuyurlar. Mənlə xarici ölkələrdə gedib səhnəni bölüşürlər, dövlət tədbirlərində oxuyurlar. Yəni mən baxıram, sevinirəm ona ki sənətimizə sənətkarlar yeni səslər gəlir də yəni. Bilirsiniz, mən düşünürəm ki hər bir kəs öz sahəsində vətəninə xidmət eləməlidir. Öz işi ilə. Məsələn, aparıcı öz aparıcılığı ilə. Hər kəs, təəssüf ki, bugün hamı siyasətçi olub. Yəni, mən, xalqına xidmət. Mən düşünürəm ki, ən böyük siyasət elə mədəniyyətdir. Yadınıza gəlir bir dəfə bir məclislərin birində sizdən soruşdum. Dedim ki, məsələn, belə bir söhbət gəlir. Deyir, yox, mən istəmirəm. Mən öz sahəmdə elə o zirvədəyəm. Həqiqətən, Zaur, mən o siyasətdən uzaq insanım. Mən müsahibələrimdə açıq söyləmişəm ki, mənim bugün cəmiyyətdəki statusum hamısından üstündür. Ona görə ki, mən bir mədəniyyət xadimiyəm. Mənim bacardığım iş, mənim sevdiyim iş, mənim xeyir verə biləcəyim ən böyük bax buradır. Söhbət ondan getmiş ki, dəyərli dostlarımız demişdilər ki, Məsum müəllim bu yaxınlara deputat olacaq. Yox, əslində heç mənim o mən də Türkiyədə səfərdə idim, heç onun özümü xəbərim deyir, yox. Heç mən elə bir mən jurnalistə sual verəndə, əlbəttə ki, mən dedim ki, mənim doğrudan da mən təşəkkür edirəm mən orada görmək istəyən insanlara, arzulayan insanlara, sağ olsunlar. Amma mən öz yerimdən həqiqətən çox məmnunam. Çünki istəsən verərdim, yəni namizədliyimi də verərdim. İndi seçilədim, seçilməzdim, o təbii ki, xalqın seçimi idi, deyə bilmək. Amma əsas odur ki, mən öz yerimdən məmnunam. Məsələn, biz təkcə 2019-cu ildə birisi də Qarabağ muğam qrupu, mənim dostlarım, əməkdar artistlər Elçin Həşimov, Elnur Əhmədov, Kamran Kərimov. Biz bir ildə 14 ölkədə olmuşuq. Bir ildə 14 ölkə gör. Və bu nazirliyin xəttinə getməmişim. Bu öz xəttimizdən getmişik. Yəni də öz dəvətimizdən. Yəni demək istəyirəm ki, biz 14 ölkədə bu belə sayla baxanda bildirsən ki, böyük bir rəqəm. İlə 14 görün hara gedib çıxır. Hə, yəni o ölkələrdə o gedib o hər ölkədə konsertlər vermək, o hər ölkədə yeni proqram hazırlamaq, onu işlər görmək. Yəni bunlar çətin işlərdir. Amma bir şey deyim ki, çoxu məsələn şan şöhrətə sahib olandan sonra bir balaca sənəti bir balaca belə də uzaqlaşmaq kimi də demədim də çalışmır. Amma siz maşallah günü-gündən çalışırsınız. Günü-gündən yeni-yeni ifalar, yeni-yeni mahnılar təqdim edirsiniz. Məsələn bu barədə danışacağam, amma bir tərcüməyi hal gələn qonaqlar haqqında hazırlayırıq. Bir onu eşidək, bir onu təqdim edək. Sonra söhbətimiz ilə bu cürə səmimi davam edəcək. Xalq artisti Mənsum İbrahimov 1 oktyabr 1960-cı ildə Ağdamın İmamqulubəyli kəndində kənd təsərrüfatı mütəxəssisi İsrafil kişinin ailəsində doğulub. 9 övladın ikincisi olan sənətkara babasının adı verilir. Baba Mənsum ifaçı olmasa da gözəl səsə sahib olub. Bir yandan babanın qanı, digər yandan Ağdamın suyu, çörəyi İbrahimova həzin avaz və musiqi ruhunu bəxş edib. Bu dünyaya göz açandan qulağına muğam səsi, tarkaman sədası dəyən Mənsum İbrahimov hələ uşaq yaşlarından Xaçın çayının suyundan içərək Sultanbud təpəsinə çıxaraq Xan qızı Natəvanın saldığı meşələrə baxıb və xalq mahnı
mahnılar ifa edib. Elə məhz o anda böyüyüb xanəndə olacağına qərar verib. ...1981-ci ildə hərbi xidmətdən qayıdan İbrahimov, 1982-ci ildə Asəf Zeynallı adına Bakı Musiqi Kollecinin Muğam şöbəsində təhsilinə başlayıb. Burada Vahid Abdullayevdən dərs alan ifaçı, 1985-ci ildə Üzeyir Hacıbəyovun anadan olmasının 100 illiyinə həsr edilən 5-ci musiqi müsabiqəsində birinciliyi əldə edib. Diplomunu Şövkət Ələkbərova, Gülağa Məmmədov və Nərman Əliyev kimi ustadların əlindən alıb. Elə həmin ildən də Şövkət xanımın məsləhəti ilə Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrına dəvət alıb və bu günə kimi o mədəniyyət ocağının aparıcı ustad solistlərindən biridir. Yavrum, bana ya, cismi can gerekmez, canan yok ise, canan yok ise, cahan gerekmez. ...1988-1993-cü illərdə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Mədəni Maarif Fakültəsində təhsil alan İbrahimov paralel olaraq opera və balet səhnəsində Leyli və Məcnunda Məcnun, Aşıq Qəribdə Qərib, Gəlin Qayasında Cəmal, Natəvan operasında xanəndə obrazını canlandırıb. Onun hər səhnəyə çıxışı, hər ifası gürültülü alqışlarla qarşılanıb. 1998-ci ildə Elçin Həşimov və Elnur Əhmədovla birlikdə yaratdığı Qarabağ Muğam üçlüyü ilə dünyanın dörd bir yanına səfər edib. Fransa, Qətər, Türkiyə, Amerika, İran, Vietnam, ümumilikdə 40-dan çox ölkənin tamaşaçıları İbrahimovun sənəti qarşısında öz heyranlığını gizlədə bilmir. Vietnam. Azərbaycanın xalq artisti, şöhrət ordeninin usta xanəndəsi mənsub İbrahimovun bugün çoxlu sayda tələbələri var. Sənətkar öz biliklərini, dəstəyini onlardan əsirgəmir. Məhz onun Muğam ağacının bəhrələri olan Təyyar Bayramov, Arzu Əliyeva, Aytən Məhərrəmli və başqaları peşəkarlıqları ilə seçilir. Ömrünü Muğam sənətinə həsr edən və onun gəncləşməsində əvəzsiz rolu olan xalq artisti mənsub İbrahimov bugün Ayzaur verilişinin qonağıdır. Ustadla maraqlı söhbətə hazır olun. 23 ildə dostlarımla bir yerdə Yelçinlə, Elnurla ki və 23 ildə biz nə bilim, bax nə eləmişiksə o bir yerdə eləmişik. Mən həmişə deyirəm ki, təkəldən heç vaxt səs çıxmaz. Doğrudur. Güc birlikdədir. Bu mehribançılığımızdadır. Və hər üçümüzdə bugün Milli Konservatoriya mən professoryam, dostlarım dosentləridir və bir də əməkdaşı Kamran Kərimovdur ki, yəni bizlə də demək olar ki, dünyanın bir çox ölkələrində bir neçə ölkə var ki, biz olmamışıq, amma ölkələr var ki, bəlkə bir 10 dəfə olmuşuq, bəlkə bir 5 dəfə olmuşuq. Məsələn, kövrək insansınız? Son vaxtı daha çox Qarabağla bağlı xəbərlərə daha çox kövrəlirəm. Çünki mən bu səsi o torpaqda qazanmışam. Bax, məni mənsub İbrahimov kimi tanıtdıran bu səs o torpağın məhsuludur. Ona görə də, nə bilim, hər zaman o Qarabağdan bir xəbər eşidəndə, sonra son vaxtlar ki, o hadisəni eşitdi, o mənfur qonşularımızın orada Şuşada o şovlar əslində inşallah mən düşünürəm ki, bugün bizim doğrudan da çox güclü bir ordumuz var və biz ordumuzla, inşallah xalqımızla, dövlətimizlə bir yerdə qələbə bayramında Şuşamızda biz onu mütləq qeyd edəcəyik. Mən ona adım kimi əminəm yəni. Nə bilim, müxtəlif, çox şeylər insan kövrəlir də və biraz da yaş. Özünü. Yaş artdıqca insan artıq münasibət də dəyişir. Məsələn, mən baxdım, süjetlərə baxırdım ki, o şəkillərin çoxun o süjeti hazırlayana mən təşəkkür edirəm ki,
çok böyle maraqlı hazırlayıb. Özüm üçün bizim redaktorumuz Aysel xanım. Aysel xanım həqiqətən də müəyyən, məsələn, mən də materiala vermişdim, amma orada mənə heç göndərdiyim. Qardaşın adı necədir? Çoxun özü tapdı. Əli Hüseynlə bərabər. Hə, çoxun özləri tapdılar. Maraqlı bir sujetdir. Mənim özüm də belə biraz duyğulandım, yəni o gənclik illərim yadıma düşdü. Məsələn, bəs nə üçün darıxırsan çox? Ona deyəcəksiz torpaq üçün? Yoxsa yaxınlarınız? Çox şey üçün. Ümumiyyətlə insan çox şey üçün, sevdiyin insanlar üçün. İtkiləriniz də olub. Ata, ana. Təbii ki, insan o vaxtsız olub yaşları. Yox, yəni vaxtsız deyil də, amma hər halda ümumiyyətlə valideynin yaxşı olmur da, bilirsiniz. Valideynin 100 yaşında da, 90 yaşında olsun, da olsa, yəni valideyn. Belə bir şey deyim də. Məsələn, valideyn, məsələn, bilirsən ki, yaşlıdır, zəifdir, xəstədir, evdədir, amma elə bilirsən ki, evdə bir dağ var. İnsan hər zaman öz valideyninə güvənir, valideynin özünə bir arxa sayır. Onun ən azından bir nəfəsin gəlməyini istəyir ki, evdə onun nəfəsi olsun. Ümumiyyətlə, Allah hər evi axsaqqalsız, ağ bir səhsiz eləməsin. Ümumiyyətlə, çox ehtiyacı var o ailənin möhkəmliyində, ailənin qurulmasında da, ailənin saflığında da, qorunub saxlanmasında da böyüklərin çox böyük rolu var. Mən düşünürəm ki, ona görə də insan müəyyən bir vaxtda qazanırsan, və sonra müəyyən bir yaşdan sonra da itirə-itirə gelsin. Yəni, bu valideynlərdir, təbii ki, ətrafındakı doğma insanlardır. Təbii ki, ən böyük itki də, mən deyədim ki, torpağın itkisidir ki, çünki xalqımız hamısı istəyir o torpaq qayıtsın, amma biz o torpaqda doğulmuşuq. Mən hərbi xidmətə qədər orada da gördünüz, mən Ağdamda yaşamışam. Və bugün də mən tez-tez tədbirlərə gedirəm. Belə bu yaxınlarda biz təyyarla ikimiz, bizim məsələn, kitaramızın əfsanəsi Rəmişin orada yübleyin elədik, Ağdamda o yeni Muğam mərkəzində. Ondan sonra böyük bir xalqımızın, nə bilim, unudulma bir sənətkarı Qədir Rüstəmovun orada yübleyin elədik. Yəni, hər dəfə bir bəhanə eləyik, həm də gedib o torpaqda, həm insanlarla görüşürüm. Oyanız, baxırsa torpağa körəmsiz. Bütün ad günlərimi, bütün yübleylərimi mən hamısın 50-liyimi, 55-liyimi Ağdamda keçirmişəm, birinci. Məsələn, 4 övladınız var. Bəli, 3 qızın 1 oğlan. 3 qız, 1 oğlan. Elə bildim, 2 oğul, 2 qız. Hər üçü devlidir. 3 qızım, 3 evlidir, 3 nəvəm var. Maşallah. Allah hər kəsə qismət eləsin olmayanlara. Oğlumun 16 yaşı var. Hələ hazırlaşır, biraz da idmançıdır. Karate, ha? Sizin verilişdə də olubdur. Bəli, bir-iki dəfə də olub. Məsəl mənim, övladlarınız istəməyib ümumiyyətlə bu sahədə olmağı, yoxsa? Bəlkə də özüm çox əziyyət çəkmişəm. Bizim dövrümüzdə çox çətin idi sənətə. Nəsə, özdə muğam... Səsləri var ümumiyyətlə? Hamısının səsi var. Doğrudan. Nəyən ki, mənim övladlarım, biz 9 övladıq da, orada da qeyd olundu. 7 qardaş, 2 bacı. Hamısının səsi var. Hardan keçib, atadan, anadan? Axı, Qarabağdır da, zavar. O bölgədə. Qarabağda hər iki nəfərdən birinin səsi var. Mənim atamın da səsi vardı. Mənim, məsələn, babamın adını qoyublar mənə. Mənim babamın da səsi vardı. Amma bu sənətin arxasınca mən getmişəm. Qızlarınız hansı sahədə? Mənim qızlarım biri diplomatdır. Sonra biri məmurdur, biri həkimdir. Həkimi də özüm demişəm ki, birinin həkim olun. Nə üzrə? Endokrinolog. Mən özüm demişəm ki, birinin səhəti, çünki həkimliyi çox sevmişəm, zavr. Bəlkə də mən xanəndə olmasaydım, həkim olardınız. Amma yaxşı da yaraşar da o axala sizə. 100% mən yaxşı bir cərrah olardım. Çox böyük həvəsim olub. Məsələn, mənim tələbə vaxtında mən onu sirri açım, sizə heç vaxt deməmişəm. Mən tələbə vaxtı çoxlu qəzəl kitabları alırdım. Və o kitablarla bərabər həkimliyə aid tibbi kitablar almışam. Bugün də mənim evimdə durur. Oxuyurdunuz onu da, onu da. Və bir müddət sonra mən düşündüm ki, mən bu kitabları niyə alırdım? O qədər məhəbbətim vardı ki, bu sənətə, həkimliyə, çoxlu həkim dostlarım var. Bilirsiniz, bəlkə də bizim sənətimizdə uyğunluq var. Həkimlər bizi, məsələn... Musiqi də... Onlar da bizi müalicə edirlər, fiziki cəhətdən. Musiqi insanın ruhunu müalicə edir. Oğlunuz hansı sahə? O da hüquq sahəsinə istəyir. İndi baxaq... Xanımınız da coğrafiya müəlliməsi də? Və əməkdar müəllimədir mənim xanımım da və mənim uşaqlarımın üçü də ali məktəbi fərqləmə diplomu ilə bitiriblər. Heç vaxtda məndən istifadə eləməyiblər. Məsələn, nə olar, düzünü deyim. Heç evdə demişsiniz, Mənsub İbrahimovun qızısınız və yaxud da ailədə o söhbətə bax, Mənsub İbrahimova mənə arxalanmayın. Heç vaxt. Heç elə bir söz. Mən sizə deyim ki, mənim övladlarım elə tərbiyə görürlər ki, hətta məsələn, universiteti bitirəndə təsadüfən bilirlər ki, bunların valideyni mənim. Zəng eləməm, heç bir dəfə. Heç birisi niyə görə? Məsələn, mənim xanımım da yerində müəllimədir. O kitabı uşağın əlinin axırda gedib alırdı ki, bəla, yax, biz üçün 2 saat yax dincəl. O dərəcədə bunların oxumağa həvəsləri olub ki, və həmişə deyiblər ki, ata, biz özümüz oxuyuruq, biz səndən nə istifadə eləyək ki, axı?
yaxşı mənada qoy, yaxşı bir xəbər gəlsin. Sizə də yəni ailə o ailədimi, yəni ata övlad arasında bəzən belə eşidərik də köhnələrdən. Ata içəri girəndə əgər oğlan uşağı və yaxud da evdəkilər uzanıbsa qalxardı. Uşağı atanın yanında qucağına almazdılar. Bu köhnədən var idi. Yox, təbii ki, elə deyil də. Amma təbii ki, biz mən həmişə deyirəm ki, mən atam necə tərbiyə eləyibsə, mən də övladlarımı elə tərbiyə edirəm. Yəni bir Azərbaycanın o adət ənənələri ilə. Təbii ki, ata içəri girəndə mən də bu gün içəri girəndə mən övladlarıma demirəm ki, özləri təbii ki, o hörməti göstərirlər. Çünki onlar o tərbiyəni görürlər. Ki valideynə mən də övladlarıma bir dostam. Onlarla bir dostluq münasibətim. Heç vaxt səsimi qaldırmamışam onların. Heç vaxt. Nə xanımım, nə mən. Dörd övladdan biri şirindir. Bunu desəz də başqa cürə mən inanmayacağam. Dördündən... Mən bir şey deyim sizə, Zahar bəy. Məsələn, bəzən görsən ki, Azərbaycan ailələrində, bəzən görsən ki, oğlanı fərqləndirirlər qızdan. Aha. Olur da belə şey. Məsələn, bu təkdir falan. Siz qızı çox istəyirsiniz məncə. Mən qızla heç fərq qoymamışam. İnanın. Bir az. Bir qarış. Heç fərq qoymamışam. Təbii ki, birinci övlad olduğu üçün birinci övlada daha çox birinci ona amma hər biri mənim üçün əzizdir, hər birinin öz yeri var və birinci növbədə düşünmüşəm ki, hər bir valideynin övlada verəcəyi iki şey var. Təhsil və tərbiyə. Məsələn, öz razılığınız olub yoxsa demişsiniz, özünüz sevin, ailə qurun, yoxsa özləri seçiblər təbii ki, amma biz də araşdırmışıq, əlbəttə ki, o valideynin borcudur da. Araşdırmışıq və normal hərəsində ailə qruplar bu gün hər şey qaydasındadır. Hərəsinin bir uşağı var da. Hərəsinin bir uşağı var da. Çırpınırdı qara dəniz baxıb türkü bayrağına çırpınırdı qara dəniz baxıb türkü düşəbilsən toprağına ahılmadan bir görsəydin düşəbilsən Sun.
gedirsən tez qayıt gəl gözü yoldayı qalanma gözü yoldayı Uca dağ başından elimi gelirsen Uca dağ başından elimi gelirsen Niye yaralısın Şuşa ceyranıya Dağlarım aralısın Şuşa ceyranıya Aşıkın kalbini niye yüzürsen Aşıkın kalbini Şuşa ceyranıya Dağlar maralısan Şuşa ceyranıya Niye yaralısan Şuşa ceyrana Dağlar maralısan Şuşa ceyranıya Ayrılmadım senden Doymadım dilinde Ayrılmadım senden Doymadım dilinde Baş sponsorumuz Metak Plastik Boru Birləşmələrinin üstünlüklərindən biri 100% latundan istehsal olmasıdır. Bu da birləşmələrin paslanmasına imkan vermir. Orijinal Metak birləşmələrinin hər birinin üzərində Metak şirkətinin logosu 100% qeyd olunub və şirkət hər bir məhsuluna 50 ilə dək zəmanət verir. Xüsusi sponsorumuz Angilordu. Bütün virus infeksiyaları boğazdan keçərək orqanizmə daxil olur. Antiseptik təsirə malik olan Angilor spreyini istifadə etməklə bu infeksiyaların vaxtında qarşısını ala bilərsiniz. Dr. Müller Pharma logosu olan Angilor spreyini alın. Angilor spreyi iltihabı və ağrını tez bir zamanda aradan qaldırır. Angilor boğaz ağrısını kökündən kəsər. Digər sponsorumuz Baku Medical Plaza Sonsuzluq Mərkəzidir. Evli çütlüklərin ən böyük arzusu övlad sahibi olmaqdır. Dünyada sonsuzluğa son qoymaqda ən müasir üsullarla, effektli sistem, milyonlarca cütlüyün övlad həsrətini sona çatdırır. Baku Medical Plaza Sonsuzluq Mərkəzi, Babək və Mərkəz filiyalarında bu müalicələri ən sərfəli qiymətə həyata keçirir. Yüksək keyfiyyət və xidmətin ünvanı olan Saloğlu Mebel həm də çilək və eşl məhsullarını vahid qiymətlə əhaliyə daha yaxın etdi. Saloğlu Mebel'də outlet satışlara start verildi. Belə ki, Saloğlu və çilək mebelə aid istehsalı dayanmış qonaq, yataq, uşaq otağı və yumuşaq mebellərin maya dəyərindən də aşağı qiymətə satışı başladı. İndi siz keyfiyyətli mebeli çox ucuz qiymətə əldə edə bilərsiniz. Mağazalarımıza tələsin. Evrolüksdə möhtəşəm kampaniya elan olunur. Evrolüks, Bergamo, Samsung, LG, Philips kimi məşhur brendlərə 40% dək endirim və hədiyəni özün seç kampaniyası təşkil olunub. Kampaniya zamanı soyuducu, paltar yuyan, qab yuyan, televizor, mikrodalğa və digər məhsullar endirimli qiymətlərlə əldə edib üzərində özünüz istədiyiniz dəyərli hədiyələri seçirsiniz. Best Beef ət məhsulları ənənəvi standartlara uyğun reseptoralar əsasında Best Beef MT nişanı ilə yüksək keyfiyyət kalbasa və müxtəlif növ delikates ət məmulatları, sosiska və sardelkaları istehsal edir. Kinli insan deyilsiniz. Qətiyyən. Paxıl insan deyilsiniz. Bunu mən bilirəm. Mən bağışlamağı xoşlayıram. Sevirəm insanları bağışlamağı. Hətta bu yaxınlarda belə bir barışıq etdiniz. Canan müəllimdən.
Canlar bəli, bizim sənətimizin baş çəkdiz onu bağışladınız. Sənətimizin axsaqqallarından biridir və əlbəttə ki biz gözümüz açıq onları həmişə sənətdə görmüşük. Biz onlardan nümunə götürmüşük. Allah şəfa versin canlar mənim. Bugün biraz naxoş deyib deyə. Biraz səhhətində biraz problem var. Və bu il onun 80 illiyi idi. Və biz həmişə ustadlarımızdan nümunə götürmüşük. Allah canını sağ eləsin. Bilirsiniz, ata ilə övlad arasında da kiçik bir anlaşılmazlıq olur. Bu da belə bir şey idi. Kim dedi? Özünüz elə özünüzdən fikirləşdiniz. Əlbəttə, bu da bir, mən də bir kiçik kimi. Mən Canan müəllimin oğlu ilə dostam. Kürəkəni ilə dostam. O söhbət olanda oğlu demədim ayata və yaxud da... Bilirsiniz, insanıq da olur, hamımızın həyatında olur belə şey. İnsan nəsə əsəb olur bir söz deyir. Və əlbəttə biz səfərdə idik, biz eşitdik ki, oğlu ilə danışanda eşitdik ki, Canan müəllim nəsə xəstəxanadadır. Mən elə dostlarımla, Elçinlə, Elnurla gələn kimi... Getdiniz baş çəkdiniz. Gələn günün sabahısı biz getdik Canan müəllim baş çəkdi, əlbəttə ki, heç nə olmamış kimi. Bilirsiniz, yenə deyir, sənət adamı kövrəkdir. Siz öz kişiliyinizi elədiniz. Və mən həmişə, mənim bir sözüm var, həmişə deyirəm ki, millətimizin bir düşməni var, bu da ermənidir. Özümüz özümüzə düşmən kəsilməyək. Biz öz millətimizə düşmən olub, biz öz millətimiziyik və öz sənət dostlarımızıyıq. Kim nəyə bacarır, onu oxuyur, biri zəif oxuyur, biri güclü oxuyur. Bilirsən, hər kəsin öz bir dövrü var, öz yeri var sənətdə. Ona görə də heç kim heç kimin yerini oxumur, heç kim heç kimin ruhusunu qazanmır. Mən ona görə də biz dostlarımla gəncləşən muğam layihəsi eləyirik, sən bilirsən də, artıq 7-sini elədik bunun. Hər dəfə o gəncləri yığıb, 40 nəfər, 50 nəfər, həm tarkamanca ifaçıların, həm də xanəndələr, onların konsertlərini eləyirik. Bunları bir araya gətirirdik. Yəni, sənətimizin naminə əlimizdən gələn işləri biz görmüşük, görürük. Hətta bu yaxınlarda o sülh pərvər olduğunuzu, sülhə getdiyinizi bilirəm. Və bu yaxınlarda Mələk xanım Əyibova ilə Səkinə İsmailovanı bağışdırmışsınız. Onlar ikisi də bizim əzizlərimizdir, bizim böyük sənətkarlarımızdır. Hər ikisi mənim efirdən salam verirəm. Yəni, o bir müsabiqə vaxtı idi əlbəttə ki, təbii ki, necə etdiniz, onu bir aralarında bir soyuqluq yaranmışdı. Mən onu hiss elədim ki, və biz də rayonu seçimə gedirdik. Və təbii ki, hər əsində imkanı var ki, öz maşınlarına gelsinlər. Amma mən söylədim ki, siz ikiniz də mənlə gedirsiniz. Mən, çünki... Xəbərləri yox idi bir-birlərinə, yoxsa? Yox, mən dedim ki, ikiniz də mən aparacam. Və deməndə, yox, mən öz maşınlarına gedirəm. Əvvəl biraz təbii ki, amma bilirsiniz, əslində onlar ikisi də bir-birini çox istəyirlər. O da bir bəhanə oldu. Heç inanırsan ki, Bakıdan çıxana qədər artıq gördüm bunlar mehriban söhbət. Artıq söhbət ilə axadır. Bilirsiniz, yenə deyir, sənət adamı əslində mənim ona bir səbəb oldum ki, sənət adamı bir-birinə nə düşmənçilik ola bilər ki? Onlar ikisi də bir-birini çox istəyən insanlardır. Sənətdə öz çəkiləri, öz dəstixətləri olan insanlardır. Öz tələbələri var, hərəsində öz pərəsikərləri var. Belə yəni. Barışıq edənsiniz. Müsahibələrinizin birində demişsiniz ki, bir də görürsünüz, hamı gülək elə çıxır səfərə, geri gələndə də hamısı deyinə-deyinə gəlir. Bu həqiqətdir, zahir. Bu necə olan şeydir? Nəyə görə? Yol yoldaşı olmaq sənə çox gedirsən, gəlirsən. Görürsən, aeroportda hamı gülə-gülə gedir, minir təyyariyə, qaydanda bəzi çox bir-birinə küsülü gəlirlər. Niyə? Yolda bilirsən. Yolda fədakarlıq, yəni yoldaşlıq belədir ki, yolda gərək özünü düşünməyəsən. Birinci növbədə ətrafım, məsələn, mən belə deyim də, mən 23 ildə dostlarımla, Elçingilə bir yerdəyəm, mən hər zaman onları düşünürəm birinci növbədə. Görüm onların yeri rahatdırmı, ya onlar da hamısı məni düşünürlər. Yox, burada sənə soyuqdur, yox, burada sənə otuma, yox, burada sən... Bir-birinizi qeydinizə qalırsınız. Bu həqiqətdir və ona görədir ki, bu faktdır ki, biz 23 ildə, yenə deyirəm, dünyanın 40-dan çox ölkəsində olmuşuq və bugün də gedirik, Azərbaycanın bölgələri olsun, Konservatoriyada da bir yerdəyik, operada da bir yerdəyik, ailələrimiz də bizim artıq, bağımız da bir yerdədir. O da elə elçinə görə hamımız getdi, yığışdıq ora. Yəni, deməkdə məqsədim odur ki, mehribançılıq olan yerdə insanın ruhusu da olur, əhvalı da yaxşı olur, yaxşı da oxuyursan. Təbii. Amma görsən ki, məsələn... Tar küskündürsə sizdən... Əhval qolunmur, ya o səni yaxşı müşahidə eləmir, ya sən yaxşı oxumaq istəmirsən. Düzdür. Bir dəfə də demişsiniz ki, o yerdə ki, maddi maraq var, dostluq ola bilməz. Həqiqətdir bu. Bilirsiniz nəyə görə? Hər kəs, yenə deyirəm, insan o maddiyyəti düşünsə, pulu, nə o sənətdə inkişaf eləməyəcək, nə də dostluqda uzun sürməz onların dostluğu. Çünki hər kəs özünü düşünür də. Məsələn, mən elə bir faktı deyim ki, məsələn, mən bu texniki məsələlər var da, indi mən toylara çox az-az gedirəm də, təbii ki, toy müğənnisi deyiləm. Amma normal baxıram əlbəttə ki, yəni qazaş yeridir də, təbii ki, gedib zəhmət çəkirsən. Təbii. Bütün bu işlər hamısının bizdə elçin məşğul olur. Niyə məşğul? O, məni özü kənarlaşdırıb ki, bu işlərdən. Mən o texniki işlərin vaxtımı keçirtməyim. Bütün o danışır hər şeydə, hər şey onlar həll edirlər.
Yani demek istedim ki, o kadar bizim birbirimize itibarımız var ki, Zahur Bey. Elnur da, Elçin de, benim için küçük kardeşdir. Mən hiç düşünmeden her şey onlara itibar eləmişim. Onlar da mənə özlerin büyük kardeş kimi. Yani bak, bu olanda nəticə göz qabandı. Biz yine deyelim, yine 23 yıldır biz bir yerdeyiz. Ben arzu edelim ki, Allah onları mənə çok görmesin. Çünkü yine deyelim, o mənim el kazancım oldu ki, onlar həm virtüöz musiqiçidirlər, həm mənim yeri gəlinə məsləhçimdirlər, həm də mənim kiçik kardeşlerim. Məsul Hanım, Məsul neçə yaşı var? Bir dəfə bunu Röya Yaşar müəllimə sual verdi. Yaşar müəllim dedi, mən neyim ki, sən Leyl Məzunu oxumamsan? Ümumiyyətlə, istəyirəm bu cevab, bu suala cevap verirsin, sonradan... Onun ümumiyyətlə yaxşı olmur. Yoxsa siz özünüzü belə cavan saxlayırsınız? Mən artıq 2015-ci ildən, mən real bir insanım. Fəal səhnədən çəkilmişəm. Aktiv səhnədə deyiləm mən. Mən 2015-dən üzbəri ildə bir tamaşa oxuyuram, ya iki tamaşa oxuyuram. Bütün meydanı vermişim gənclərə. Məsələn, ümumiyyətlə, neçə yaşına qədər məzun oynamaq olar? Bilirsiniz. Ya da siz, sizdən başqa olub belə yaşlı? Əlbəttə ki. Məsələn, 70-də, 80-də? Yox, təbii yox. Ki, 70-80-də. Mən də onu deyirəm. Mümkündür, əlbəttə ki. Məsələn, ildə bir dəfə onu niyə oynayıram? Tamaşaçılar əl çəkmir məndən. Təlabatma. Amma biz bugün 20 nəfər muğam müsabiqəsinin qalibin opera teatrına təklif eləmişik. Opera teatrının rəhbərliyi sağ olsun ki, onlar hamısını işə dəvət ediblər. Hamısı başvurulları onlara oxuyurlar. Bayaq oradan məzunun var idi. Bu neçənci il idi? Birinci tamaşam idi. Məncə indi də elə eyni. Yaş, yəni... Hə, yəni demək istəyirəm ki... Yenə də o şəkildə, o görkəmdə təbii ki oynayacaqsınız. Bugün yəni mən özüm formadayam, təbii ki. Yenə deyirəm, mən artıq fəal yox, ildə bir dəfə bir nümunəvi tamaşa oxuyuram. O da gənclərə bir dəstək olaraq ki, o 144-dür hal-hazırda dediniz də. 142 dəfə oxumuşam. 142 dəfə. Bəli. Bir də bir şey deyirlər. Bu, yəni opera məsələsini çox belə müşkül məsələ. Oraya düşmək çətindir. Burada gərək Mənsum müəllimə yaxın olasan, Mənsum müəllim dostu olasan, Mənsum müəllim tələbəsi olasan. Mən elə gəl bu ağ yalandır. Buna da xahiş edərdim bir fikir bizə verməsiniz. Vallahi mən onu dəfələrlə demişəm, bir daha deyirəm. O 20 nəfərin 4-ü ya 5-i mənim tələbəmdir. 10-15-i mənim tələbəm deyil. Arif müəllimin, Nəzakət xanımın, bir çox Səkinə xanımın, bir çox ustadlarımızın hamısının bizdə özləri dəvət edirlər, Zahur bəy, özləri. Məsələn, efirdə görürlər ki, yaxşı gənc ifaçılar dəvət edirlər. Və mənim üçün fərqi yoxdur, bu mənim tələbəmdir və yaxud başqa ustadımızın nə fərqi var ki? İlkin var, İlkin Əhmədov. Arif babamın tələbəsidir. Ondan məzun olar? İlkin gözəl bu saat məzunluq oxuyur. Oynuyor, Babək. Babək oxumur, Elnur Zeynalov oxuyur, İlkin oxuyur. İlkin keçən dəfə dedi ki, mən istəyirəm, yəni, amma deyir, yəni, alınmır məndə nəsə. Yox, İlkin bir dəfə oynayıb, yoxsa neçə dəfə? Yox, dəfələrlə oynayıb. Dəfələrlə, əlbəttə ki, çox gözəl də ifa eləyir. Elnur Zeynalov gözəl məzunundur. Amma Babək alınır. Səbuhi İbayev oxuyur. Onlar bilirəm, Babək. Babək bilirsiniz, onlar. Babəkdən olmaz məzunu. Niyə olmur ki o? Ulan hər birindən olar. Yəqin ki, o özü istəmir gəlməyə. Heç sizə müraciət eləməyib? Mənə yox, yəqin. Yəqin, bəlkə indiyə qədər vaxt olmayıb. Babək səsi də gözəldir, gözəl də xanəndədir. Bu yaxında Mirələmlə Kamiləri dəvət eləyiblər. Opera teatrına. Qəşəng. Əlbəttə ki, qəşəng. Yəni, bir çox sənətkarlarımızı. Yəni, demək istəyirəm ki, operada limit yoxdur. Yəni ki, bu olar, bu olmaz. Yarıyırsa əgər bunun səsi varsa, səhnə qabiliyyəti varsa, hər bir kəsə açıqdır. Bu günləri şəffaf şəkildə. Bir şey də soruşum, Məsum müəllim, bəs kimi görürsünüz məzunun kimi təklif edərdiniz ki, indi efir vasitəsilə səndən yaxşı məzun olar? Mən təklif elədiyim hamısını aparırım bura. Hamısını aparırım. Hamısı deyirəm, özləri də gəlirlər. İstəməyənlər varmı, məsələn? Yox, istəməyənlər. Bilirsiniz, yenə deyirəm, xanəndə var ki, o istəmir operada oxumağa, o şəxsi fikirdir yəni. Eldəniz Məmmədov da məzun olar? Niyə olmur ki, Eldəniz gözəl xanəndədir, gözəl səsi var Eldəniz. O da onu dedi, məncə, mən ilkinə onu səhv saldım, Eldəniz istəyir. Yox, Eldəniz gözəl xanəndədir. Mənim çox, həmişə dəstəkləmişəm onu. Çox gözəl. Çox sağ olun, Məsum müəllim. Bax, bu cürə səmimi suallarımıza cavab verirsiniz. Bir dənə tələbəniz də var idi, Elməddin. O nə oldu? Səsi batdı, o da gözəl ifaçı. Elməddin, mən sizə deyim ki, çox gözəl istedadlı uşaqdır. 2007 muğam müsabiqəsinin qaliblərindən biri. Elməddin bugün hərbi xidmətdədir. Səsi? Milli Konservatoriyanın son kursundadır. Səsi tam açılmayıb hələ. Açılmaq istəyir, indi baxaq zaman göstərəcək. Bilsən, bəzən görsən ki, uşaq vaxtı, uşaq çox oxuyanda, onun sonra səs açılmır, yəni. Olur belə şeylər. Yəni, bunda açılacaq, yoxsa açılmayacaq? İndi onu, hələ ki, mən deyə bilmərəm, indi zaman göstərəcək onu. Təyyarın övladının müəllimi sizsiz. Bəli, onu da müəllim. Maşallah da... Onu bax, biz Muğam televiziya müsabiqəsində mən ona icazı vermədim, ora gəlsin. Niyə vermədim? Çünki, bax, həmən ona görə ki, istəmədim o çox səsin yorsun.
istedim o təhsil alsın, oxusun, orta məktəb qutarından sonra gəlsin Milli Konservatoriya. Bəs kim üçün belə deyək də, belə loru nə deyək, ürəyim gedir onun üçün, gözəl ifasıdır, gözəl xanəndir, yaxud da gözəl müğənnidir. Bilirsiniz, mənim qəlbimi oxşayan, qulağıma oxşayan gözəl ifasıdır, hamısını dinləyirəm. Estrada müğənnisi olsun, vokal olsun. Estradan kimə qulaq asırsınız? Çoxlarına. Məsələn? Təbii ki, birinci röyadır, əlbəttə ki. Onu mən, nəyə görə röya birinci? Sənətini sevirəm, onu hamı da bilir. Mən onun ifası, ürəyi, səsi, mən zövq alıram onun səsindən. Və gənclər də çoxdur ki, bugün həqiqətən estradamızda çox gözəl gənclərimiz var. Kimdir? Ayaz Əli mənim öz tələbəm, Ayaz Qasımov, konservatoriyam qutarıb. Elton, Ayaz, Abbas Bağırov, Zamiq, Ramal, kimdir? Bəlkə də çoxları var ki, adları indi bəlkə yadıma düşmür. Çoxdur, bilirsiniz, həqiqətən də yetişir bunlar. Zamanla görsən ki, yaxşı ifasalar muğam sahəsində olsun, estradada olsun. Yəni, mən fərq qoymuram yəni. Və onların özlərinə deyirəm. Məsələn, adam var, demir. Mən dinləyirəm, yaxşı ifası görürəm ki, oxuyur, dinləyirəm. Onu zövq alıram da. Niyə dinləməyim ki? Məsələn, bir zənglə çox şeyi həll edə bilərsinizmi? Valla, çox şey deyə bilmərəm, amma hər halda müəyyən qədər təbii ki, olur. Olub bu, kimisə işini bir zənglə həll etmişsiniz? Çox olub. Çox müraciət. Qohumlar olub, yoxsa tanışlar olub? Daha çox mən gəncləri, öz tələbələrimi daha. Elçin Elnur heç xahiş edib sizdən bir zəngə? Yox. Heç bir dəfə də olsun. Əvvələ bilsən, Elçin Elnurun ona ehtiyacı yoxdur. Maşallah, bugün onların özlərinin də hörməti çox böyükdür. Əlbəttə ki, mən onlara sadəcə olaraq bir qardaş kimi, bir böyük kimi, onlar nə işlər olsa mənə məsləhət edirlər. Bir təcrübəli insan kimi. Mən onlara bir elə bil ki, bir ailə üzvü kimi məsləhətimi verirəm. Təbii ki, yanlarındayam hər işlərində. Allah yaxşı gün göstərsin həmişə. Həmişə çalışmışam ki, onların yanında deyəm, həmişə. Onlar da ürəkli olurlar və onlar da mənim yanımda olurlar. Bir şey deyim, yəni insanlar var ki, illərlə çalışır, 70-80 yaşında o şan şöhrətə, o belə də hörmətə gəlib çatır. Amma siz maşallah bu yaşda o sambala, o ağırlığa, o şan şöhrətə, o qabiliyyətə və yaxud o hörmətə gəlib çatmışsınız. Bu necə oldu? Bu da bir şansdır, bu da bir... Valla, siz şans mısınız nədir? Şans bir andır. Arxası gəlir insan özünə lazım. Zəhmət, Zahar bəy. Bak, birinci Allahın verdiyi istedaddır, ikinci ağıldır. Ağıl. Ağıl çox böyük nemətdir ki, Allah onu hər kəsə vermir. Verəndə də biraz müəyyən faizlə verir. Və əsas bir də zəhmət, zəhmət və Əlbaba müəllim sözüdür. Həməşə də zəhmət. Nə qədər zəhmət çəkirsən, Zahar, o qədər onun bəhrəsini görürsən. Doğrudan elədir. Məsələn, mən öz... Fəxri adlarımı, təltiflərimi ya mətbuatdan, ya da ifridən eşitmişəm. Heç vaxt nə qapı döyməmişəm ömrüm boyu. Mənim xasiyyətim, yəni çox bir utancaq bir insanım. Heç vaxt, özümə görə heç vaxt kimdənsə xahiş eləməmişəm. Ömrüm boyu, heç vaxt. Başqalarına görə eləmişəm, amma özümə görə eləməmişəm. Bir sual da verəcəm. Ümumiyyətlə, deyir sənətkarı xalq dolandıraq. Belə təbii, təbii, doğrudur. Eşitmə görə nəsə hədiyə ediblər? Çox belə imkanlarım sizə. Ya maşındır, ya evdir. Yox, yox. Mən ümumiyyətcə heç vaxt, yəni mən hər şeyi, təbii ki, ev hədiyə olunub, o da dövlətimiz tərəfindən, dövlət başçımız tərəfindən ki, bir çox ustadlarımızı, sənətkarlarımıza, o da bizim prezidentimizin, bizim sənətimizə, bizim mədəniyyətimizə olan böyük bir qayğısıdır ki, mən evlən, çünki biz toy müğənnisi deyilik də, biz muğam ifası daha çox mənəvi zənginliyə malikdir. Məsələn, mən özümü mənəviyyatca çox zəngin hesab edirəm hər kəsdən. Niyə görə? Azərbaycanın ən uzqar bölgəsində belə gedəndə mən orada özümü hörmət görürəm. Sadə insanına tutmuş ta vəzifəlisinə qədər. Onu deyirsən ki, mən ömrümü hədər keçirtməmişəm. Mən övladlarım mənə görə heç vaxt tutanmayacaqlar. O ən böyük qazanç. Məsələn, mən millətimin başını aşağı eləyəcək heç bir hərəkət eləməmişəm, heç vaxt eləmərəm. Ancaq çalışmışam ki, onun mədəniyyətinə ona layiq xidmət eləyim. Hər baxımdan bir ifaçı kimi, bir sənətkar kimi, bir ustad kimi, bir müəllim kimi. Mən tələbələrimi də elə yetişdirirəm. Təkcə mən onları dərs demirəm. Mən onları bütövlükdə bir Azərbaycan ifaçı kimi yetişdirirəm. Oturuşların, duruşların, geyimlərin, mədəniyyətlərin, hər bir şeyin. Baxın, mən, maşallah, görürsünüz ki, hamısı, hər şey öz yerindədir. Bəzən bizim efirdə olur ki, əyləncə proqramlarımızda ata gəlir, bala da zəng çalır, zar deyir, onu çox da danışdırma. Var elələr. Allah göstərməsin. Allah göstərməsin. Allah göstərməsin ki, övlad valideynin adı çəkiləndə başını aşağı dikir və yaxud ata. Allah onu heç kimə göstərir. Heç kimə arzulamıram.
Mənə gəl bugünkü verişimiz tam səmimi oldu. Mən istəyirəm biraz da söhbət edim, amma orada redaktorumuz deyək ki, qutar yekunlaşdır, çünki sonda bir info olacaq. Gəlişinizə görə minnətdaram. Mən təşəkkür edirəm sizə. Bax, bu gözəl, doğrudan siz özünüz səmimisiniz. Ona görə verişiniz səmimi alınır. Və biz neçə ildir bir-birimizi tanıyırıq, radioda işləyən vaxtından. Mən dəfələrlə sizin qonağınız olmuşam. Hər dəfədə məmnuniyyətlə. Deyilən kimi deymişəm. Məsələn, veriliş var, düşünürsən ki, mən bura, çünki bizim elə bir dövrümüzdür ki, vaxtımızdır ki, düşünürük də. Seçmək lazımdır. Bu verilişə mən gedimmi, getməyim. Çünki tamaşaçı məni qınıyır, dostlardır ki, sən o yer, veriliş sənin yerin deyildi. Amma sizin verilişdə hər zaman məmnuniyyətlə, sevə-sevə gəlir. Çox sağ olun. Dərin təşəkkürümü bildirəm. Mən təşəkkür edirəm. Mən xalqımızı sevirəm. Doğrudan da bizim xalqımız çox böyük mədəniyyətə malik bir xalqdır. Çox mərhəmətli, sözsevər bir xalqdır. Böyük millətik biz. Mən öz millətimlə böyüyünü görməmişim. Görüşmək ümidi ilə deyirəm. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, baxdınız Xəzər televiziyasında Ayzaura verişimiz tam səmimi, ümumiyyətlə belə deyək, Məsum müəllimin gözəl ifaları ilə başladı və sonda da bitəcəkdir. Deyəl, onda salamat qalın. Çalınır könül tarımda Dünyanın nə çox, nə azıyam mən Fəsillər görüşür duygularımda İlin həm qışıyam, həm yazıyam mən Öz tarixi vardır dağda qarında Ürəkdə yeşkində etibarında Qədiyə Qədim qobustanın qaralarında Thank you.
yaşadığım çahar.